Bugün Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar, Türkiyə Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Yaşar Gülər və digər yüksək rütbəli hərbiçilərin iştirakı ilə video konfrans vasitəsilə müşavirə keçirib. Bu barədə məlumat Türkiyə Milli Müdafiə Nazirinin rəsmi Twitter səhifəsində dərc edilib. İclasda çıxış edən Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar 30 yanvarda Qarabağda fəaliyyətə başlayan atəşkəsə nəzarət üzrə Türkiyə-Rusiya birgə mərkəzinin fəaliyyətinə toxunaraq, istəyimiz bölgədə sülhün və əminamanlığın hakim olmasıdır deyib.